kendi uşağı ayrıdır. Pəhlivan. Özün suladın suya. Hə? Özün suladın suya. O qədər çimmiş ev ilahlarda. Kəllə bir görüm. Kəllə bir görüm suya. Hı? Çimçim elirdin sən də. Sən Allah. Ay Allah. Pəhlivan. Şəfət yetdi. İndi bu izləyicilərimiz yaşı uşaqlar soyuqda amma dəyərli izləyicilər. Yəni bu kənd yerində yaşayan uşaqların yay oldu günü budur. Yəni heç kim xahiş edirəm qınamasın. Hamımız kənddə yaşayan uşaqların hamısı bax bu qaydada böyümüşük. Uğur. Sən də getsən yer. Ay Allah, uşaqlığım bir anlıq gözümün qabağına gəldi. Uğur nə qardır? Uğur, sən qaldın. Uğur nə qardır, nə iş gördün? Ay sinə, gör nə qardır. Bəsdir, bəsdir, qədər, bəsdir. Bəsdir, qədər. Yıxılarsan, kəllə vurur ya. Bu oldu, gecəniz xeyirə qalsın. Allah sizə güldürsün, ürəyimiz.